Salam değerli Reallık TV izleyicileri. Bugün biz yeniden Çamakı rayonunda baş veren bir sıra olaylara dikkat edeceğiz. Ona göre de konağımız da var. Kazım Cebrailov. Məlumatsızsınız ki, Kazım Cebrailov'un 67 yaşlı Aksakal atası qanunsuz olarak həbs olunub. Prokurorun, Şamaxı rayon prokuroru Müşfiq Səfərovun və Şamaxı rayon polis şöbəsinin rəisi Əliyəddin Səfərovun qərəzli münasibətinin nəticəsində 67 yaşlı ağa Mikayıl Cəbrayılov güya qanunsuz əkin sahəsi becərdiyi üçün həbs olunubdu. Buna baxmayaraq Kazım Cəbrayılov və ağa Mikayıl Cəbrayılov özü də bu qanunsuzluqla bağlı mübarizə aparır və ümid edirik ki, tezliklə haqq-ədalət bərqərar olacaq. Kazım Cəbrayılovun atası öz azadlığına qovuşacaq. Bununla bağlı da danışacağıq. Eləcə də Şamaxıdan bizə daxil olan şikayətlər əsasında apardığımız araşdırmalar nəticəsində məlum olur ki, Şamaxı rayon polis şöbəsinin rəisi insanlara qarşı bir sıra özbaşınalıqlar həyata keçirməkdədir, qanunsuzluqlar həyata keçirməkdədir. Hətta Şamaxıda son karantin dövründə təşkil olunmuş toy məclislərinə də xüsusi haqlar qoyub şadlıq saraylarına və bir sıra bu kimi faktlar təbii ki, hər birimizi narahat edir. Lakin Əliyəddin Səfərovun qanunsuz əməlləri ilə bağlı hələ ki, hüquqi qiymət verilmir, yəni araşdırmalar aparılmır rəsmi qurumlar tərəfindən. Onu da xatırladım ki, biz Şamaxı rayon polis şöbəsinin istintaq bölməsinin rəisi Məlik Məlikovun səs yazıları barədə danışmışdıq. Amma eşitdiyimizə görə hazırda onun sağlamlığında ciddi problemlər var. Koma vəziyyətindədir bizdə olan məlumata görə, belə bir şey deyilir. Və ona görə də biz bugün sağlamlığında ciddi problemlər yaranmış Məlik Məlikov haqqında danışmağı təxirə salırıq müvəqqəti olaraq. Həmin səs yazılarını növbəti verişlərdə mütləq diqqətinizə çatdıracaq. Kazım mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sizin atanızın istintaqı, yəqin ki, saxta istintaqı, əsasız iddianla həbs olunduqdan sonra istintaq hərəkətləri aparan polis şöbəsinin istintaqçısı, müstəntiqi deyək, adı təbii ki yadımda deyil, yəni adı necə idi? Mirxalid Kazımov. Mirxalid Kazımov, o saman çöpü məsələsi qalmışdı yadımda, yəni gedib saman çöpü tapıb. O saman çöpü o Müşfiq Səfərovdu, o Mirxalid müstəntiqdir, yəni o buyruq qurudu, özü deyir ki, mən buyruq quruyam. İndi o yüzden de mən deyirəm ki, buyruq qurudu, yəni özü deyir ki, buyruq quruyam. Müşfiq Səfərov, yəni Şamaxı rayon prokuroru saman çöpü tapılmış ki, 2017-ci ildə bu saman çöpü ağa Mikayıl Cəbrayılovun əkdiyi həmin torpaq sahəsində becərilmiş ot, ota uyğun gəlir. Mən belə bir məntiq, belə bir nə bilim, gördüm bu barədə 2017-ci ildə. Günöspenin bir əsəri var. Mən oxumuşam, Norveçdə cinayət işinin araşdırılması ilə bağlı onun qəhrəmanı çox maraqlıdır ki, illərlə baş vermiş cinayətləri və ya hadisələri araşdırır. O əsərdə belə mən, bu əsər də olsa, mən orada belə Müşfiq Səfərov kimi istintaqı aparan adam görmədim. Yəni bu adam necə bu istintaqı aparır? Bu 2017-ci ildə bu saman çöpünün əkilmiş torpaqla necə uyğun gəldiyini, bu ekspertizaya göndərmək bunun özü bir gülünclükdür. Amma təəssüflər olsun ki, bunu ediblər və Müşfiq Səfərovun atanız haqqında səsləndiyi fikirlər də var ki, yaxşı edib tutmuşam. Əcəb eləmişəm. Mən kimi istəyirəm tuturam. Hətta Şamaxıda daha belə bir aktiv vətəndaş var idi. Aslan idi abi, Kərimov. Səhv etmirəmsə Aslan Kərimov. Onu da bu yoldan tutub deyib, görürsünüz mən hamını, yəni kim yazırsa rayondan, kim rayondan şikayət edirsə mən həbs edirəm. Digər tərəfdən də rayondan şikayətçi olanlara, Şamaxı rayonunda baş verən özbaşınalıqlarla bağlı, polis rəisinin qanun səmələri ilə bağlı şikayətçi olan hər bir vətəndaş işgəncələrə məruz qalır və bir müddət öncə biz Akif Niftəliyevin polis şöbəsində Əliyəddin Səfərov tərəfindən işgəncələrə məruz qoyulması və qabırğalarının sındırılması ilə bağlı danışmışdıq.
Kazım Bey, sizin atanızın işi indi ne yerdədir? Ne yenilikler var? Teşekkür ederim Kiram Bey. Hal-hazırda atamla bağlı heç bir istintak hərəkətleri keçirilmir. Dediğim kimi hele o həbs aydan artıq dediğim kimi o həbs olunduğu müddətdə bir 10-15 gün Şamaxı rayon prokuroru Müşfiq Səfərov o saman çöpü əməliyyatı keçirtdi. Və ondan sonra heç bir istintak hərəkətləri keçirilmir. Atam aparılmır istintaka. Hadisə yerinə baxış keçirilmir. Yəni istintak hal-hazırda bu vəziyyətdədir. Müşfiq Səfərovun belə istədiyi kimi, yəni istintakı aparıb, aparmayıb, heç kimin məlumatı yoxdur. Şamaxı rayon prokuroru Müşfiq Səfərov, bəy, bilirsən, qanunları o qədər pozub ki, deməli, bilirsiniz ki, bu adamla bağlı biz baş prokurorluğa müraciət etmişdik ki, iş Şamaxı rayon prokurorundan alınsın, başqa rayon baxsın. Və biz Şamaxı rayon prokuroru bu Müşfiq Səfərovdan, baş prokurorluğa bizim və vəkillərimizin verdiyi o şikayətdə həm də Şamaxı rayon polis müstəntiqi bu Mirxalid Kazımovdan da verilmişdi. Deməli bu adam qanunları o qədər pozub ki bunun öz işinə üzr istəyirəm Respublika prokurorluğunda hələ baxış mərhələsindədir ki bu iş bundan alınacaq və yaxud da alınmayacaq. Hələ baxış mərhələsində olduğu vaxtı götürür Şamaxı rayon deməli polisdəki bu istintaq aparan müstəntiq Mirxalid Kazımovla da bağlı verilən şikayəti əsassız sayır. Ki Mirxalid baxmalıdır. Ki Müşfiq Səfərov. Müşfiq Səfərov hansı ki Müşfiq Səfərov bunu etməməli idi. Edə bilməz. Siz axı Müşfiq Səfərovun özünə də etiraz eləmişsiniz. Axı özünə etiraz etmişik və Respublika prokurorluğuna baxılır. Hörmətli Müşfiq Səfərov, siz hardan bilirsiniz, falçısız, minətçimsiz, siz hardan bilirsiniz ki, Respublika prokurorluğu sizdən o işi alacaq yoxsa almayacaq, düzdür mü? Sizin hələ öz işinizə Respublika prokurorluğunda baxıldığı halda, siz necə vəkillərimizin və bizim müstəntiqlə bağlı verdiyimiz iddianı əsassız sayırsınız ki, başqa müstəntiq baxa bilməz, Mirxalid baxmalı. Və bu adam qanunları o qədər pozub ki, amma bunun qanunları pozmasının bir səbəbi var. Mən artıq son vaxtlar İkrəm bəy müəyyənləşdirdim ki, bu adam niyə qanunları bu qədər pozur və bu adam niyə İlham Əliyevə cənab prezident yox, get İlhama dedir. Necə başa düşmədim? Deməli bəy, bilirsiniz ki, mənim atamın həbsi mənimlə bağlıdır. Da bunu bəli, siz bilirsiniz. Mən bizim kanala çıxıb bəli, avtomobil yollarından olduğum şikayət vaxtında mən özümü dediğim kimi qısa deyim ki, 2020-ci ildə həmin bu rüşvətxor, bu korrupsioner. Bu adam, bu şərbaz adam, Şamaxının polis şöbəsinin rəisi Əliyəddin Səfərov, bu şərbaz adam 2020-ci ildə bu adam avqustun 13-də məni şərlədi. Güya mən polisə müqavimət göstərmişəm, nə eləmişəm, çıxartdı məhkəmə qarşısına. Onda o, deməli, fakt təsdiqini tapmadı. Çünki harada şərləmişdi polis şöbəsində, orada video görüntü təqdim etməli idi, edə bilmədi. Və ona görə də mən buradan Əliyəddin Səfərova şərbaz deyirəm. Çünki adam faktiki olaraq hamını qoyduq qırağa, məni şərləmişdi. Polisə heç bir müqavimət göstərməyə, polisə heç bir müdaxilə etməyə deyirdi ki, bu polisə müqavimət göstərib. Və ən dəhşətlisi o idi ki, mən polis şöbəsində olduğum müddətdə mən təşəkkür edirəm Şamaxının o dəyərli, əqidəli, vicdanlı polislərinə. Sizə öz dərin təşəkkürümü bildirirəm. Mən həmin vaxt orada olduğum müddətdə, bu şərbaz məni şərlədici müddətdə, o ki, postpatronun uşaqları var idi, onlara məcbur eləmişdi ki, ya pagonunuzu soyunduracam, ya Kazımın üzünə durmalısınız. Ki, bu bizə müqavimət göstərdi. Onlar gəldilər bir neçəsi mənim yanıma, mən də onların adlarını deməyəcəm ki, müəllim, biz sizi tanıyırıq, hörmətimiz var, siz belə şey etməmsiniz, biz neyiniyək, bizi Əliyəddin çağırdı, dedi ki, ya pagonlarınızı soyunun, gedin, ya Kazımın üzünə durun. Mən dedim ki, mən Əliyəddinlə mübarizə apararam. Çünki o tip adamlar, o xarakterli adamlar bilirsiniz ki, aciz adamlar olur da. Yəni, insanı kim şərləyər? Aciz adamlar. Şərbaz kim olar? Aciz adamlar. Siz mənim üzümə durun. Amma təşəkkür edirəm, onlar mənim üzümə durmadılar. Raport yazılmışdı. Polis əmək şöbəsinin qayları. Raport yazılmışdı. Mənim üzümə bilirsən kim durdu? Qayının rəisi. Əliyəddin Səfərovun xalası oğlu deyirlər, özü ilə gətirib.
Mənim üzümə gəldi məhkəmədə qalinin rəisi durdu. Amma qay əməkdaşları heç biri durmadı. Hətta adının biri məcbur ora yazdıqları adam məhkəməyə gəlmədi. Adı orada var idi, amma məhkəməyə gəlmədi. Dedi ki, mən gedib o adamın üzünə dura bilmərəm. Olmayan şeyi mən səhər nə deyə bilərəm? Yəni o zaman mən o adama şərbaz deyirəm də, məni şərliyib. Deməli, bu Müşfiq Səfərov mən niyə dedim ki, bu adam niyə qanunları bu qədər pozur? Mən üzünü tuturam buradan Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə. Cənab prezident, siz dəfələrlə çıxışlarınızda bildirdiniz ki, mənə siqnal verin, mənim elektron ünvanıma yazın. Bir neçə il bundan qabaq məktublar məndən gizlədilirdi, mənə məktub yazın, indi özümüz artıq sistem dəyişib, biz də buna inandıq, şəxsən mən bugün də inandım və mən artıq Şamaxı yol dairəsinin öz başnağılığı ilə bağlı prezidentə məlumatlar verdim. Amma məsələ nədir? Mən Şamaxı rayon prokuroru Müşfiq Səfərovdan baş prokurorluğa yazıram. Baş prokuror mənim ərzəmi olduğu kimi göndərir Müşfiq Səfərovun üstünə ki, xahiş edirəm bunu araşdırın və vətəndaşa cavab verir. İndi mən başa düşə bilmirəm, Müşfiq Səfərov özünü necə araşdıracaq? Bax, o yüzdən Müşfiq Səfərov bu qədər qanunları pozur ha. Müşfiq Səfərov çox yaxşı bilir ki, Kazım hara yazsa mənim üstümə göndərəcəklər. Yəni mən adamdan qanunsuz əməlindən yazıram məktublarımı göndərirlər yenə Müşfiq Səfərovun üstünə. Və mən Müşfiq Səfərova deyəndə ki, cənab prezident deyib ki, ictimai nəzarət olmalıdır. Bax, onda mə dedi ki, İlhamı cənab prezident İlham Əliyev deyib, dedi ki, İlham Əliyevə dedə onda. İctimai nəzarət olmalıdır, get şikayətini İlhama deyib. Bax, mənə belə bir cavab verir. Yəni, bu adam o qədər əndazəni aşıbdır. Bu adamın, deməli, İkram bəy, bacısının həyat yoldaşı, o da bu proseslərin içindədir. Bilirsən ki, Şamaxı rayon prokuroru Müşfiq Səfərovun bütün qanunsuz əməllərini məhkəmədə qanunləşdirən Sumqayıt Cinayət Kollegiyasının sədri Vidadi Cəfərovdur. Bunun bacısının həyat yoldaşıdır. Müşfiq Səfərov bilir ki, kim işərləsə, kim həbs etsə, artıq məhkəməyə tutmalısan. Məhkəmədə də bunun bu kral yeznəsi var, Vidadi Cəfərov, o orada baxmır, sən qanunlu tutulmuşsan, qanunsuz tutulmuşsan, sən şamaxlısansa, səni Şamaxı rayon məhkəməsi həbs edibsə və sənin cinayət işi və Müşfiq Səfərov baxıbsa, o bu qərara gəlibsə, Sumqayıt Apellyasiya Məhkəməsi o qərara gəlir. Vidadi Cəfərov. Orada heç bir hakimə imkan verməz ki, Şamaxı ilə bağlı hansısa bir Müşfiq Səfərovun öz başnalığı burada üstü açılsın. Yəni o yüzdən bu qədər arxaindir ki, məhkəmələrdə bu məsələləri keçirdə bilir. İndi hazırda sizin etirazınıza baş prokurorluqdan cavab gəlibmi? Bizim etirazımıza baş prokurorluqda cavab gəlib, səhv etmirəmsə baş prokurorun birinci mavini, səhv etmirəmsə Elçin Məmmədov. Hə, belə bir şey ki, orada bir maddə göstərir, səhv etmirəm ki, 109-cu maddə idi, nə idi, unutmuşam. Etiraz, bəli, cinayət prosesi. Hə, ki, o ilə bağlı heç bir əsas yoxdur, o yüzdən də Şamaxı rayon prokuroru Müşfiq Səfərov baxacaq işə. Müşfiq Səfərov istintaqı keçirdib şəxsi münasibətlər zəminlə, ədavət zəminlə, düşmənçilik zəminlə, gedin əlinizdən nə gəlir 50 qaba çəkin, ged demirsən İlham Əliyev cənabları deyib, ged o İlham, o sən şikayətini İlhama et deyir. Belə də qərar qəbul ediblər ki, yenə Müşfiq Səfərov baxmalıdır bu işə. İstintaq o nəzarət etməlidir. Bəs hazırda sizin bir məhkəmə prosesiniz olmalıdır ki, siz Ağa Mikayıl Cəbrayılovun atanızın sağlamlığında ciddi problemlər var. Bəli, bəli. Bununla bağlı da müraciət eləmişsinizmi məhkəmə? Bununla bağlı bilirsiniz ki, hələ ki məhkəməyə müraciət olunmuyub. Bizim vəkilimiz hal-hazırda ölkədə olmadığı üçün, Elçin Sadıqov ölkədə olmadığı üçün onunla bağlı hələ müraciət olunmuyub. Bu Əliyədin Səfərovla bağlı bizə bir sıra faktlar daxil olur. Yəni siz də o rayonla sıx bağlı adamsınız, orada qohumlarınız yaşayır. Bu Şadlıq saraylarından hər Şadlıq sarayına toya görə vəsait tələb etməsi, sonra insanları vaksinasiya maşını yolun kənarında saxlayıb, insanları bir-bir zorla maşına salıb orada vaksin vurması. Bununla bağlı sizdə məlumat yoxdur. Deməli bəy, Şamaxıda Şadlıq saraylarında toy eləyən vətəndaşların toyunu Əliyəddin Qara gətirir. Zəhər zəmbərə gəlir, gözündən gətirir. Adamlar illərdir oturublar, evladına toy gözləyirlər.
İki ildir də pandemiya ilə əlaqədar oturub gözləyir ki, haçan bu pandemiya qutaracaq, toy eləyəcəm. Gəlib adam indi toy eləyir. Toyu bilmir ki, bu adam toyunu eləyir, ay amandır, ay datdır, hamının gözü qapıda ki, polis indi girəcək, indi çıxacaq. Nə bilim, 50 üstə gəl bir var, 150 üstə gəl bir var, polis indi gələcək. Belə də ki... Yəni, qanunun əslində araşdırılmalıdır bu? Yox, indi başqa məsələ var. Qardaş, sən bunu araşdırdın, saraya mən daxil oldum toy yerisi olaraq. Cəhənnəm ol, rədd ol, get, mən toyumu eləməliyəm. Sən kimsən dəqiqə dəqiqə gəlib girməlisən cəmatın ailəsinin içinə? Onu stuldan durğuzmalısan, bunu stuldan durğuzmalısan, yoxlamalısan. Necə yəni? Cəmatın toyunu toy qara gətirməlisən. Toy gedə-gedə bir neçə dəfə gedirlər. Toy gedə-gedə bir neçə dəfə polis əməkdaşları, qrajdan riski formada, yaxşı, bu qrajdan riski gəlir. Bu da toy məclisidir. Bilirsən ki, toyda da bu İçkili, içki verənlər var, bunun cavan uşaqlar var. Qrajdanski gəldi, girdi bu toya, hansısa bir hərəkət elədi. Əliyəddin Səfərova deyirəm. Oradan da bir nəfər durdu, bunların birini vurdu. Qrajdanskidə nə bilsin bu polisdir, elə deyilmi? Bu məsuliyyəti kim daşıyacaq? Yazıq o toy yəsin, evini yıxacaqlar, Əliyəddin yıxacaq yaxşıca, aparacaq. Ya həbs eləyəcək, ya tutacaq ki, sənin toyunda dava olub, ictimai qayda pozulub. Ay qardaş, bu cəmatı, sən Əliyəddin Səfərov, sən bu Şamaxılara düşmən kəsilməmsən. Məsələn, sən Şamaxıya gələndə deyir, o türk bayrağını kəsib o polis şöbəsinin qabağında. Bəli. Türk bayrağı və Azərbaycan bayrağı olub. Ha, qardaş, türk bayrağını... O türk bayrağının kəsilməsi əslində onun... Sən də belə biz indi araşdırırıq bu məsələni, ciddi məsələdir. Həbsdə olan İraq Ağani Cəbrayılından qohumluq var deyirlər, bunu, o araşdırmaqda deyirlər. Bunu araşdırmaq lazımdır. Bunların bu bayrağa olan münasibətinin kökündə bir şey dayanır. Türk bayrağını bu günlərim dalğalanmasını istəməyən mənə elə gəlir ki, erməndən başqa heç kim olmaz, düzdürmü? Əlbəttə ki. Bu erməni olar ki, türk bayrağını dalğalanmasını istəməsin. Şamaxı rayon polis şöbəsinin qarşısından türk bayrağı və Azərbaycan bayrağı iki qardaşın bayrağıdır. Sən türk bayrağını niyə kəsirsən? Sənin dərdin azarın nədir? Səni ora bu cəmaatı qırmağa mı gəlmişsən? Şamaxı da ciddi narazıdır. Sən bu cəmaatı orada məhv etməyə mi gəlmişsən? Sən bu cəmaatı şərləməyə mi gəlmişsən? Sən bu milləti dövlətə qarşı qoymaq üçün gəlmişsən? Qardaş, sən bu cəmaatdan nə istəyirsən, a kişi, bu millətdən nə vermişsən, ala bilmirsən, polis rəisi gəlmişsən, gəlməyindən olasan səni. Gəlmişsən, qanunlarla idarə eləyə bilirsən, bil, eləyə bilmirsən də, heç eləyə bilmə də, da insanların səbir kəsasını daşdırma. Adam ailəsi ilə gelir maşınında, saxlayır sən aparırlar ailə uşaq qarşıq şöbəyə, maska taxmamışsan, nə bilim, maskon çənənin altındadır. Şöbəyə aparır. Şöbəyə aparır, qardaş. Mən maska taxmamışam. Yox, şöbəyə aparılmamalıdır. Bax, adama cəriməsi yazılmalıdır. Mən maska taxmamışam. Yaxşı eləmiş. Yaz cərməmi, taxmamışam da, mən düzdürmü? Yaz cərməmi, əslində taxmalıyıq hamımız. Amma nə taxmamışam da. Yaz cərməmi, sən mən şöbəyə yaparsan ki. Deməli, bütün Şanlıq sarayının qapısının sağında bir polis dayanır, solunda bir polis. O məndə indi görüntüsü var, şəkli var. Amma o polis sərgətlərinə yazığım gəldiyi üçün o fağırların şəklini mən vermirəm. Onlar hansısa bir kasıbın, fağırın bağlarını, üzdən də tanıyıram o uşaqları. O üzdən vermirəm. Bu çünkü... aylıq hər toya görə rüşvət alınması haqdır, var mı? Əlbəttə var. Yəni, əlbəttə var. Aylığın alır, ondan sonra 50 üstə gəl bir də yaddan çıxır, 150 üstə gəl bir də. Deməli, bu 50 üstə gəl bir də, nə bilim, 150 üstə gəl bir də. Bunlar kimə şamil olunur? Onu verməyənlərə. Kim o aylığı verməsə, toy zəhər zəmbərək olmalıdır. Onun, o bilmir toyun eləsin, bilmir aya əməliyyatçı gəldi, aya amandı, nə bilim, 50 nəfəri keçdi, aya datdı 150, döy 151 bir də. Qardaş, belə daşmı olar, belə polis rəismi olar, belə özbaşınalıq mı olar? Qayın rəisi xalası oğlu, əməliyyatçı batısı oğlu, filan mavini dədəsinin, dayısının, əvvəsinin xalası oğlunun kimi, nə bilim, o biri mavini əmsi oğlunun əmsinin nə bilim nəyi. A qardaş, bu Şamaxı rayon polis şöbəsi sənin mülkiyyətindirmi? Sən bunu, sən, mən başa düşə bilmirəm, sən nə istəyirsən bu cəmaatdan, sən nə vermirsən, ala bilmirsən bu millətdən. Yəni, doğrudan Şamaxıda polis özbaşınalığı var. Mən polis özbaşınalığı deyəndə, Şamaxıda yaxşı polislərimiz də var, elə Azər dövlətimizin yaxşı bizim qeyrətli, namuslu, şərəfli polislərimiz var. Şamaxıda Əliyəddin Səfərov özbaşınalığı var, biraz polis özbaşınalığı deyəndə Cəmşəkildə olur. Əliyəddin Səfərov özbaşınalığı var. Mən buradan Əliyəddin
müəllimin diqqətinə çatdırım ki, Şamaxı ziyalılar rayonudur. Şamaxı ziyalılar yetişdirən rayondur. Şamaxı qədim Azərbaycan diyarıdır. Orada insanlara qarşı haqsızlıqlara, biganə münasibəti gözləmək belə yersizdir. Və təbii ki, Əliyyəddin Səfərov qısa müddətdir Şamaxı yeri polis rəisi təyin olunub. Bu müddət ərzində belə böyük bir nifrət formalaşdırıb. Təbii məqsədlidir bunlar. Mən tam əminəm ki, Müşfiq Səfərovla Əliyyəddin Səfərov öz şəxsi maraqlarını, dövlət maraqlarını artıq üstün tutmaqdadırlar. Və nəticədə də bugün Şamaxıda hər gün bizə onlarla şikayət məktubu daxil olur. Biz bunların hər birini araşdırırıq. Şamaxılılara əmin edirəm. Mən buradan hər bir məktub araşdırılır və Əliyyəddin Səfərov, Müşfiq Səfərov zülmündən gec-tez sizin qurtulacağınız gün olacaq. Bu bizim də istəyimiz odur ki, bu tez olsun, tez bir zamanda baş versin. Lakin buna baxmayaraq, bunların öz başlılığına hələ ki, öncə də dediyim kimi, hüquqi qiymət verilmir və biz çalışırıq ki, dövlətin rəsmi qurumları, Baş Prokurorluq, Daxili İşlər Nazirliyi, eləcə də ölkə rəhbərliyində təmsil olunanlar tezliklə Şamaxıda bu narazılığın böyük etiraza, böyük bir fəlakətə gətirib çıxarmasının qarşısını alsınlar. Çünki əgər belə bir şey davam edərsə, bu hərəkətlər, bu özbaşınalıq, bu qanunsuzluqlar davam edəcəksə, təbii ki, belə olan halda da Şamaxıda böyük etiraz dalğası baş verə bilər. Bizim borcumuz bir media orqanı olaraq bunu diqqətə çatdırmaq və bunun qarşısını almaqdır. Azərbaycanın hər bir bölgəsi bizim üçün əzizdir, eləcə də Şamaxı. Mən buradan Şamaxılılara da səslənirəm. Bütün qanuni müraciətlərinizi qanuni yolla edə bilərsiniz. Bizə üst tutanların hər kəsin öz müraciəti, hər bir vətəndaşın müraciəti yerindəcə araşdırılır və biz bu müraciətlərə biganə qalmayacağıq. Qaldı ki, Əliyyəddin Səfərov, Əliyyəddin Səfərov buradan üzü tutub deyirəm ki, sizin Şamaxıda etdikləriniz əslində Azərbaycan dövlətinə qarşı olan əməllərdir. Siz Azərbaycan dövlətinə qarşı bunları həyata keçirsiniz və belə olan halda da təbii ki, dövlət öz sərt üzünü sizə bir gün göstərəcək. Kazım müəllim, əlavəniz var mı? Və qısa bir əlavəm var. Deməli, mən üzümü tuturam buradan həm də Şamaxı rayon icra hakimiyyətinin başçısı cənab Tahir Məmmədova. Hörmətli Tahir Məmmədov, siz mənim atamı yaxşı tanıyırsınız. Dəfələrlə görüşmüsünüz. Dəfələrlə telefonla danışmışsınız. Elə məsələlər var ki, mən onu buradan demirəm. Hər halda siz bilirsiniz mən hansı məsələlər deyirəm. Yəni, deməkdə məqsədim odur ki, siz atamı çox yaxşı tanıyırsınız. Var insanı tanımaq, var yaxşı tanımaq, var çox yaxşı tanımaq. Yəni, siz çox yaxşı tanıyırsınız. Siz də bilirsiniz ki, mənim atam Şamaxı rayon prokuroru şərliyərək həbs edib. Və mən sizdən də xahiş edirəm. Bu məsələni siz də ciddi nəzarətə götürün. Yəni, siz deyə bilməzsiniz ki, bu məsələlərə mən aidiyyatım yoxdur. Güc strukturlarının işidir. Çünki siz Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Şamaxıya göndərilmiş rəsmi nümayəndəsisiniz. Siz bu məsələlərə müdaxilə etməlisiniz. Siz Şamaxdakı özbaşınalıqlara qarşısını almalısınız. Siz Şamaxıdakı Əliyyəddin Səfərov hegemonluğuna, Əliyyəddin Səfərov özbaşınalığına, Müşfiq Səfərov rüşvətinə, korrupsiyasına son deməlisiniz. Siz Şamaxı rayonuna icra hakimiyyəti gələndə mən əminəm ki, bütün icra başçıları kimi prezidentin sizə verdiyi tapşırıqlar var ki, insanları incitmək olmaz. Mən sizin insanları incitməyinizdən bir söz demirəm. Amma siz özünüz də görürsünüz. Siz özünüz də şahidisiniz ki, Şamaxı rayon polis şöbəsinin rəisi Əliyyəddin Səfərov, Şamaxı rayon prokuroru Müşfiq Səfərovun elədikləri öz başınalıq, rüşvətxorluq, korrupsiya, insanları aşağılama, insanları incitmə, insanları əzmə. Bu gec-tez sizin də adınıza hörmət gətirməyəcək və onların etdiyi hərəkət gəlir sonda sizin adınıza da bağlanır ki, rayon icra hakimiyyətinin başçısı niyə bu məsələlərə münasibət bildirmir. O yüzden siz, cənab Tahir Məmmədov, atamla bağlı məsələyə münasibət bildirməlisiniz və bu məsələ ilə bağlı siz də öz haqq sözünü deməlisiniz.
Çünki siz mənim atamı yaxşı tanıyırsınız. Yəni o yüzden mən sizə müraciət etdim. Biz də müraciətinizə qoşuluruq və ümid edirik ki, tezliklə Şamaxıda bu narazılıqların baş verən ədalətsizliyin qarşısı alınacaq. Dəyərli izləyicilər, kanalımıza abunə olun, bəyənin, paylaşın. Sizin hər bir şikayətinizin daha geniş auditoriyada səslənməsi üçün təbii ki, bizim kanalımızın inkişaf etməsi və bu paylaşımların önəmli rolu var. Mən sizə də təşəkkür edirəm diqqətinizə görə. Çox sağ olun Kazım mənim minnətdar. Çox sağ olun. Təşəkkür. Sağ olun. Dəyərli izləyicilərimiz, sizləri salamlayır, xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.